Kanal 13-ə müraciət edən Şirməmmədovlar ailəsinin problemi ilə bağlı müxbirimiz Şirvan şəhərində olub. Ailənin faciəsi il yarım bundan əvvəl baş verib. İki oğlu şəxsi avtomobillərində qəzaya düşüb. Bir oğlu dünyasını dəyişib, digəri isə uzun müddət koma vəziyyətində qalandan sonra ayılıb. 26 yaşlı Cəmil Şirməmmədova sığorta olaraq 1000 manat pul verilib. Amma qəzada dünyasını dəyişən qardaşının 5000 manat sığorta pulunu ala bilmirlər. Ailə çətin vəziyyətdədir. Cəmilin müalicəsini davam etdirməyə imkanları yoxdur. Özü təqdim edək. Şirməmmədov Cəmil. Cəmil qardaş, siz bizim kanala müraciət eləmişdiniz. Bu nə ilə bağlı idi müraciətinizin səbəbi? Avara bağlı, avara haqqında. Mən qardaşım toyda olub. Gəlmişəm, gətməyəm. Zapravkalar, bəzim varmışıq, çıxmışıq, fonla toqquşmuşuq. Qardaşım rəhbədə getdi. Özümdə ağır kəllə beyin travması başda yatdım. 35 gün komada olmuşum. Ondan sonra bəliyəm. Mən əvvəl belə durdum. Sərbəst danışırdın, sərbəst yeriyirdin. Hə, əvvəl, hə. İstintaq nə yerdədir? Yəni, eşitdiyimə görə, yəni, bəyək bildirdiniz ki, sizi süründürürlər, yəni, bu istintaqa baxmırlar 1-7 ay ərzində. Və burada vəziyyət necədir? Ağız oğul, düz hara gəldi, hara gəldi, şişəl, gedmişəm. Amma deyirlər ki, zərəvran xəstədir, həkim. İcazı vermir, gəlsin məhkəməyə, amma istintaq gedir. Məhkəmə olsa, məhkəmə mənə qərar verəcək, mən də verəcəm suğurda. Suğurda mənə vəsait verəcək, verməlidir. Başqa etsin. Məhkəmə olubdur heç, yoxsa? Olub. Məhkəmədə bıraxıblar zıravranı, göyə ki, xəstədir. Nəyə xəstədir onu, nə deyirlər, nəyə görə bıraxdılar? Hasan, gedirəm, deyirlər ki, onkoloji xəstədir. Qəza ilə bağlı bir il yarımdır ki, cinayət işi açılsa da istintaq hələ yekunlaşmayıb. Kanal 13-ün müxbiri Şirvan şəhər polis idarəsinin istintaq bölməsinin rəisi Şaiq Məmmədovun münasibətini öyrənmək istəyib. Şaiq müəllim, sizi narahat edirəm, Kanal 13-dən jurnalist Teymur Kərimovdur. Bizə müraciət daxil olubdur, Şirməmmədov, Cəmil. Mən o Şirməmmədova dedim, ekspertiz götürülədi, şey qərar qəbul olacaqdı onun barəsində. Onun barəsində, o təksirlərdən barəsində ekspertiz edirəm. Özünüzü təqdim edin. Tarbiyyə dəfə Teyyubə. Bu Cəmilin anasıdır. Cəmilin anasıyam, bəli. Bu neçə ildir ki, bu Cəmil babu vəziyyətdədir? Sizə hansı təsirlər edir? 1 il 7 aydır, martın 27-sində balalarım belənçi olub. Mənə təsir eləyir. İndi bu dəqiqə Cəmil yıxılanda yerə mən ağlayıram. Oturub ağlayıram. Allah and olsun. Yəni özünü idarə edə bilmir, bir də görürsüz, yıxılır. Hə, özünü idarə edə bilmir, bir də görürsən dəydiyi yerə. Falçığa batır həyətdə, ya görürsən başqa yerdə. Mənə çox təsir eləyir. Bu, hansısa bir orqanlara müraciət eləmişsinizmi istintaqın belə gedişi barədə? Hə, baxmırdılar, heç gəlmədilər yaxın. Zakir Qararova yazdırdı. Ramin Yusubova yazdırdı. Bağlı işlər nazirindən, prokuratura. Onlar yenə sağ olsunlar. Onlar bunlara elədi ki, ona bunlar biraz baxdılar ki, çağırdılar məni, ana nə istəyirsən, dedim belə də, mənim uşaqlarım. Biri rəhmətə gedib, belə bir yəsizliydi, biri kağızda da var, yolda ölçülüb ki, kim kimi var. Həmişə olduğu kimi, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.